son günlərin ən çox danışılan ismi, xalq artisti Arif Quliyev. O, həyatının bilinməyən gerçəklərini bizə danışdı. Və mən də gəldim onun qəbir üstünə və o qəbri 3-4 dəfə fırlandım, göz yaşları içərisində. Teleməkanda ilk dəfə, illər sonra Arif Quliyevin atıldığı uşaq evinə baş çəkdik. Məni gətirdi həmin o çarşablı qadın, burada yəni qapının ağzında qoydu. Aldığımız şok ölüm xəbəri çəkilişi yarımçıq saxladı. Sözün bitdiyi, sözün qutardığı bir yerdəyik. Nə deyəcəyimi özüm də bilmirəm. Ən son onun göz yaşlarını çəkə bildik. Bu şənbə saat 18:00-da Lider TV-də.